Prezident İlham Əliyev oktyabrın 2-sində Qobustan rayonuna səfəri çərçivəsində Bakı-Şamaxı-Muğanlı avtomobil yolunun 55-101-ci kilometrli hissəsini əhatə edən Cəngi-Bədəlli yolunun açılışında iştirak edib. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Bakı-Şamaxı-Muğanlı avtomobil yolunun Cəngi-Bədəlli hissəsi layihəyə uyğun olaraq 4 zolaqla genişləndirilib. Yolun ümumi uzunluğu 46 kilometr, eni isə 27,5 metrdir. Yol 1-ci texniki dərəcəyə aiddir. Layihə çərçivəsində yol boyu 16 yeraltı və 6 yerüstü piyada keçidi tikilib. Bu isə həm avtomobillərin hərəkətinin normal tənzimlənməsində, həm də piyadaların təhlükəsizliyinin təmin edilməsində böyük rol oynayır. Layihə əsasən yol boyu Ceyran keçməz çayı üzərində uzunluğu 47,5, ümumi eni isə 30 metr olan körpü də inşa olunub.